Birden biləsən, Höccəti bin il Həsən sənə bir dənə məktub yazıb. Hər özü barəsində bunu təsəvvür eləsin, mən danışa danışa. Fikirləşsin, mənə Höccəti bin il Həsən məktub yazıb. Bir gün qapı döyüldü, qapını açdım, gördüm qapıda bir paştalyon dayanıb. Dedim, nədir? Dedi, sənə məktub gətirmişəm. Kimdən gətiribsən? Höccəti bin il Həsəndən gətirmişəm. Və paştalyon qeydlər eləyəsən üçün. Deyə, burada o, səni sevdiyin yazıb. Burada o, səndən istəklərin yazıb. Bu məktubda səni necə görmək istəyir, onu yazıb. İstəklərin, hədəflərin, məqsədlərin, özü barəsində sözlər yazıb, dostları barəsində sözlər yazıb, düşmənləri onlarla və onun dostları ilə nələr eləyib, onun barəsində yazıb. Bütün yazılar sənə bunlardan ibarətdir. Və hətta sənin gələcəyin nədir yazıb, səadətün nədədir yazıb, Allah eləməmiş bədbəxtçiliklərin nədədir yazıb, o məktubu verə sənin əlvə. Sən aparasan, o məktubu qoyasan evin bir hissəsinə. O əziz sandığın adamdan gələn bir məktubu heç vaxt başdan axıra qədər götürüb onu oxumayasan. Amma əzizlərim, təbii ki, rəzdən keçir, heç birimiz bundan körlüq eləmərik. İndi birdən biri sizə desə ki, əziz insan, sənə Höccəti bin il Həsəndən artığından bir məktub gəldi, heç vaxt o məktubu üzündən açıb axırınacan oxumadı. O məktub bilirsən nədir? O məktub Rəbbin göndərdiyi bu kitabdır. İnsaf elə. İndiyəcən bir dəfə onun açıb üzündən axırına qədər sevimli Rəbbindən sənin ünvanına gələn o kitabı oxudum. Bu kitabı Allah Resuluna veren Rabbin ona belə dedi. Litaqrauhu alannas. Peygamber, sən o paştalyonun misalısan ki, bu kitabı sənə verdik, bu məktubu sənə verdik. Aparıb insanların qapısını döyüb təhvil verəsən. Ondan sonra görəsən onlar bunu oxudumu. Bağrına bastı mı? Allah'ın sevimlilerin, sevimliler sevimlisi olan Rabbinin ondan ne istediğin maraqlandı mı? Saadeti ne dedi bildi mi? Dostları kimlerdi maraqlandı mı? Düşmənleri onların dostlarının başına neler getirdi? Peşinde oldum mu?